Avropa İş Günleri. Avropa İş Günleri Avropa vətəndaşları arasında əməkdaşlıq çərçivəsində kütləvi qeyd olunan mədəni təşəbbüslərdən biridir. 1985-ci ildə Avropa Şurası tərəfindən irəli sürülmüş bu təşəbbüsə 1999-cu ildə Avropa İttifaqı Komissiyası da qoşulmuşdur. Hər il sentyabrda söz gedən layihə 50 Avropa ölkəsində keçirilir. Hər il təxminən 20 milyona yaxın insan bu təşəbbüsdən yararlanır. Avropa İş Günləri geniş mənada aşağıda qeyd olunan məsələləri qarşısına məqsəd qoymuşdur. Avropanın mədəni müxtəlifliyi və zənginliyini Avropa vətəndaşlarına çatdırmaq. Zəngin və qarışıq Avropa mədəniyyətlərinin qiymətləndirilməsinə şərait yaratmaq. İrqçilik və ksenofobiyaya qarşı mübarizəyə, Avropada və sərhədlərdən kənarda tolerantlığın artırılmasına yardım. Mədəni irsin yeni qarşıya çıxmış təhlükələrdən qorunması ilə bağlı ictimai və siyasi hakimiyyətləri məlumatlandırmaq. Avropanı sosial, siyasi və iqtisadi məsələlərin həllinə dəvət etmək. 50 ölkəni bir-biri ilə əlaqələndirən proqramın ardıcıllığını təmin etmək üçün aşağıdakı ümumi prinsiplər müəyyənləşdirilmişdir. Avropa İş Günləri imkan daxilində sentyabr ayı ərzində keçirilməlidir. Avropa İş Günləri geniş ictimaiyyətin adi halda vətəndaşlar üçün bağlı olan abidələr və tarixi yerlərə baş çəkməsinə şərait yaratmalıdır. İl boyu fəaliyyət göstərən yerlər xüsusi tədbirlərlə, bələdçilərlə ekskursiya, sərgilər, konsertlər və mühazirələr vasitəsilə bu proqrama öz töhfələrini verə bilərlər. Ekskursiyalar pulsuz və ya endirimlə həyata keçirilə bilər. Xüsusi tədbirlərlə geniş ictimaiyyət, xüsusən gənclər və məktəblər proqrama cəlb oluna bilər. Bütün iştirakçı ölkələrin Avropa İş Günləri rəsm adından istifadə etməsi tələb olunur. Avropa İş Günləri, Avropa Şurası və Avropa İttifaqı Komissiyasının loqoları təşviqat vasitələrində nəzərə çatmalıdır. Tədbir zamanı açıq olan bütün binalarda Avropa İş Günləri bayrağı dalğalanmalıdır. Azərbaycan Respublikası 2001-ci ildə Avropa Şurasına üzv qəbul olunduqdan sonra ölkəmiz bu təşkilat tərəfindən mədəniyyət sahəsində həyata keçirilən layihələrdə daha da fəal iştirak etməyə başlamışdır. Avropa İş Günləri layihəsinin Azərbaycanda daha da geniş şəkildə qeyd edilməsi son 3 il ərzində baş tutmuş, layihə daha çox regional xarakter daşımışdır. Belə ki, 2012-ci ildə keçirilmiş tədbirlər Şamaxı, İsmayıllı, Qobustan və Ağsu rayonlarını əhatə etmiş, mərkəzi tədbir 29 sentyabr tarixində Ağsu şəhərində keçirilmişdir. Həmin il üçün Azərbaycan üzrə mövzu, arxeologiya, keçmişdən gələcəyə körpü olmuşdur. 2013-cü il üzrə layihə ölkənin şimal-qərb regionu, Şəki, Qax, Zaqatala və Balakən rayonlarını əhatə etmişdir. Tarix və mədəniyyət abidələrinin qorunması və bərpası mövzusu üzrə 27-30 sentyabr 2013-cü il tarixdə baş tutmuş, açıq qapı günlərində regionda yerləşən tarix və mədəniyyət abidə və qoruqlarına 27 minə yaxın ziyarətçi baş çəkmişdir. Azərbaycan Respublikasının Mədəniyyət və Turizm Nazirliyinin və Təhsil Nazirliyinin birgə təşəbbüsü ilə 28 sentyabr 2013-cü il tarixdə regionda fəaliyyət göstərən bütün ümumi təhsil məktəblərində ilk dərs saatı Avropa İş Günləri layihəsinin təqdimatı və abidələrin qorunması mövzusuna həsr edilmişdir. 29 sentyabr tarixində isə Zaqatalo rayonunda bütün region rayonlarını əhatə edən yerli öz fəaliyyət kollektivlərinin iştirakı ilə konsert və rəsm əsərlərinin sərgisi təşkil edilmişdir. Ötən il üçün layihənin ən yadda qalan tədbiri isə Şəki və Zaqatalo rayonlarında Bakı Musiqi Akademiyasının Gənclər Kamera Orkestrinin tanınmış Avropa bəstəkarlarının musiqilərindən ibarət açıq havada iki səhnəli konsertləri olmuşdur. Azərbaycan Respublikasının 2014-cü il may-noyabr ayları ərzində Avropa Şurasının Nazirlər Komitəsinə sədrliyi çərçivəsində Azərbaycan Avropa İş Günlərinin qeyd edilməsinə xüsusi önəm vermişdir.
2014-cü ildə Avropa İş Günlərinin milli səviyyədə qeyd edilməsi üzrə nəzərdə tutulmuş ən əsas tədbirlər sırasında yerli və xarici turistlər tərəfindən Azərbaycanda ən çox ziyarət edilən qoruq və muzeylərin 11-12 oktyabr 2014-cü il tarixdə ödənişsiz xidməti olmuşdur. Bu günlərdə Azərbaycan Respublikasının Mədəniyyət və Turizm Nazirliyinin, Azərbaycan Milli Elmlər Akademiyasının və Nazirlər Kabineti yanında İçəri Şəhər Dövlət Tarix Memarlıq Qoruğu İdarəsinin tabeliyində fəaliyyət göstərən və Azərbaycanın ən əsas mədəniyyət təsisatları hesab edilən qoruq və muzeylər ödənişsiz xidmət göstərmişdir. Bu günlər ərzində qeyd edilən obyektləri 20 mindən artıq yerli və xarici turistlər ziyarət etmişdir. Azərbaycan Avropa İş Günlərinin növbəti 2015 il üçün təklif edilən Avropada sənaye irs mövzusuna qoşulmaq təşəbbüsü ilə çıxış etmişdir. Bu, Azərbaycanda sənaye və texniki irs anlayışlarının daha da geniş qavranılmasına və 19-cu əsrdən bu yana inkişaf etməyə başlamış neft və mis sənayesi ilə bağlı olan irs obyektlərinə diqqətin artmasına səbəb olacaqdır.